Ermənistanın ikinci prezidenti Robert Koçaryan həbs olunub. Qafqaz İnfo RİA Novosti-yə istinadən xəbər verir ki, bu barədə eks-prezidentin vəkili Aram Orbelyan məlumat verib. Məhkəmə həbs qərarı çıxardı. Başqa heç nə deyə bilmərəm. Qalan hər şeyi sabahkı mətbuat konfransında açıqlayacaq, deyə vəkil bildirib. Ermənistanda qəbul edilmiş prosedura əsasən məhkəmə istintaq yekunlaşana dək ən azı 2 aylıq həbs nəzərdə tutur. Qeyd edək ki, Koçaryan 1 mart 2008-ci il prezident seçkilərindən sonra keçirilən etiraz aksiyalarını zorla dağıtmaqda və 10 nəfərin ölümündə günahlandırılır. Ona qarşı eyni zamanda Konstitusion quruluşun devrilməsi ittihamı da irəli sürülüb.